Vaxtınız xeyir dəyərli izləyicilər, dəyərli həmvətənlər. Bugünkü qonağımız Azərbaycan Xalq Hərəkatı Qurultay Hazırlıq Təşkilat Komitəsinin sədri Ramiz Orucovdur. Ramiz bəy bizimlə əlaqə saxlayaraq bəzi məsələlərə aydınlıq gətirilməsi üçün bizlə görüş istədi və biz də bu istəyi nəzər alaraq lazımlı görüşü fikirlərini izləyicilərimizlə bölüşmək qərarına gəldik. Ramiz bəy, ilk olaraq sualımız Ümumiyyətlə Xalq Hərəkatının yəni bugünə qədər olan fəaliyyəti və bundan sonra olacaq fəaliyyəti barədə qısa məlumat verməyinizi xahiş edirik. Daha sonra suallarımıza cavab istəyəcək. Buyurun bəy. Əvvələ Turan Eri kanalının izləyicilərini təbrik edirəm. Uzun ayrılıqdan sonra yenidən görüşmə imkanına malik olduq və sizləri nəzərinə çatdırmaq istəyirəm ki, Azərbaycan Xalq Hərəkatı bildiyiniz kimi İskəndər Həmidovun yaratdığı xalq hərəkatıdır və biz də onların ardıcılıqları daha doğrusu olaraq fəaliyyət göstəririk. Əfsuslar olsun ki, bu pandemiya devri təbiidir ki, bütün partiyalarda, bütün ictimai qurumlarda çox soyuqluq yaratmışdı. Yəni, insanların bir yerə toplaşmaq imkanına malik olmadıqları üçün müəyyən soyuqlamalar getmişdi. Ancaq bunlara baxmayaraq, rayon təşkilatları, Gəncə təşkilatı, Bakıdakı bizim vətəndaşlarımız təbiidir ki, öz işləri ilə məşğul olurdular. Bu bir mənalı şəkildə belədir və belə də olmalı idi. Çünki İskəndər bəyə hörmət əlaməti olaraq insanlarımız, xalq hərəkatının üzvləri aktiv mübarizə aparırdılar. Və bizim aktivliyimiz də ondan ibarət idi ki, təşkilatlanma ilə bağlı idi. Təbiidir ki, biz bunlara müəyyən mənada nail olduq. Və hesab edirəm ki, indinin özündə də hal-hazırda güclü təşkilatlanma gedir. Şəxsən Gəncə şəhərində əvvəllər olduğundan indi 3 dəfə artıq olaraq həm üzvlərimizin sayı artmışdır, tərəfdarlarımızın sayı artmışdır və istənilən an bizə imkan versələr ki, biz burada yerli Azərbaycan Xalq Hərəkatının üzvləri ilə və yaxud da ki, onun tərkibində fəaliyyət göstərən Qarabağ Komitəsinin üzvləri ilə görüş keçirsək, mən hesab edirəm ki, onların iclasları çox yüksək səviyyədə keçiriləcəkdir. Yəni, sosial baza baxımından. Və bu baxımdan da mən tam arxeyinliklə danışa bilərəm ki, ən aşağısı Gəncə təşkilatı, mən bir dəfə də öz sözümü belə vurgulamışdım ki, o cib partiyaları ümumilikdə tək Gəncə təşkilatı üzvlərinə sosial baza baxımından cavab verə bilməzlər. Çünki Gəncə təşkilatı istənilən qədər çox yüksək səviyyədə əhval-ruhiyyə ilə fəaliyyət göstərir və sıralarımızı genişləndirirlər. Razumən, fəaliyyət dəyində nəyi nəzərdə tutursun? Ümumiyyətlə, yəni bu pandemiya dönümündə təbii ki, vəziyyət çox kritik əddi. Ümumiyyətlə, siz eyni zamanda bir dəfə bizə müsahibə verəndə, yəni qurultaya hazırlıqla bağlı bir fikirlərinizi də bildirmişdir və hətta o müsahibədə bildirmişdiniz ki, əgər mümkün olmasa biz onlayn, yəni qaydada qurultayımızı keçirmək planımız da var. Ümumiyyətlə, bu məsələ nə oldu, nə yerdə qaldı? Ümumiyyətlə, onlaynla keçirmək mümkündür. Və biz qabağımıza qoyduğumuz məqsəd ondan ibarət idi ki, biz qurultayımızı keçirməyə nail olaq. İstəyirsiniz onlayn şəkilində, istəyirsiniz insanların bir yerə toplanmaq şəkilində. Belə ki, pandemiya devrində iqtidar bundan çox gözəl məharətlə istifadə edərək insanların bir yerə toplaşmaq imkanını əldə etmədikləri üçün biz təbii ki, qurultay keçirə bilməzdik. Ancaq bu pandemiya olmasaydı, təbii ki, biz qurultayımızı keçirəcəkdik. Əgər pandemiya devrində isə, təbii ki, biz onlayna keçirməliydik və buna məhkum uyduq. Çünki nə qədər uzatmaq olardı. Bilirsiniz, bunu çox adam anlamır. Deyir, 30 nəfərlə, 50 nəfərlə bunu keçirmək mümkündür. O da mümkün olmayan şeylərdir. Başa düşməyən, bilməyən insanlar bu kimi fikirləri vurğuluyorlar. Əvvəla hər bir sədir öz rayonunda oturur
kompüter arxasında və arxasında da olan üzvləri ilə birlikdə, daha doğrusu qurultay nümayəndələri ilə birlikdə orada çıxış edir, sözünü deyir və qoyulan məsələlərə münasibət bildirirlər. Yəni burada heç bir problem və heç bir saxtakarlıq da mən hesab edirəm ki, ola bilməz. Bu mümkün də deyil. Artıq bu belə deyək də yerinə hər halda yeni qeydiyyatdan keçmiş partiyalarda bu üsulda istifadə edirlər. Bu üsulda istifadə edirlər və Ədliyyə Nazirliyi də ona heç bir şey demədi. Təbii, təbii. Bir şey ki, qanun pozuntusu yoxdursa, təbii ki, nə Ədliyyə Nazirliyinə, başqa bir nazirliklər müdaxilə edə bilməzlər. Bir, ikinci bir tərəfdən, rayon sədirləri ki, orada iştirak edirlər, hər hansı bir məsələyə fikir bildirirlər, əlavələr edir və yaxud da ki, əleyhinə müəyyən fikirləri bildirirlər. Burada qeyri-qanuni heç bir addım atmaq mümkün deyil. Onu o insanlar vurğulayar ki, sadəcə olaraq onlayndan anlayışları yoxdur. Bu baxımdan təbii ki, etiraz eləyə bilərlər. Bir ikincisi ki, mən bütün subyektiv fikirlərə hörmətlə yanaşıram. Hər bir insanın təbii ki, öz düşüncə tərzi var. Subyektiv fikirlərini istənilən formada çatdırmaq istəyirlər. Mən isə çox hədsiz dərəcədə bizə əsəblərim yerində olan insan kimi hər şeyi dinləməyə, hər bir üzvümüzü dinləməyə və verilən təklifləri dinləməyə, cavab verməyə hazıram. Kimliyinə nasıl olmayaraq. Bilirsiniz, əgər demokratiyadan danışırıqsa da hər bir insana şərait yaratmaq lazımdır ki, istədiyi fikirləri istədiyi formada açıqlasın. Biz diktator deyilik ki, ki mütləq biz deyən olmalıdır. Özə mən sizə bir fikrimi çatdırım ki, deyir, Nizami Gəncəvinin belə bir sözü var. Deyir, incə bir lətafət varsa da suda artıq içiləndə dərd verir o da. Mən hesab edirəm ki, hər addımda İskəndər bəyin adından istifadə eləmək bu bizə baş ucalığı gətirmir. Biz qabağımıza bir məqsəd qoymuşuq. İskəndər bəy nə kimi bizə fikirlər vurğulayıb, nə kimi bizə tövsiyələr veribdi. Deyib ki, şəxsən mənim özümə də şəxsən heç bir siyasi partiya sədri haqqında, o qurum haqqında hər hansı bir mənfi fikir söyləmək, onların əleyhinə çıxış eləmək düzgün olmaz. Bizim qabağımıza qoyduğumuz məqsəd bütün xalqın mövqeyindən çıxış edən siyasi partiyaları bir araya gətirməkdən ibarətdir. Bu İskəndər bəyin tövsiyəsi də belə olubdur və həmən ardıcıllıqla da biz bu yoldan da gedirik. Təbiidir ki, Azərbaycan Xalq Hərəkatı adından danışmaq səlahiyyət hələ ki məndədir. Mən ona fikir bildirə bilərəm. Hansısa da üzvümüz çıxır onlayra, üzr istəyirəm, çıxır YouTube-a nəsə bir fikir bildirirsə də o onun subyektiv fikridir. Xalq hərəkatının adından danışmaq olmaz. Hər hansı bir fikrini bildirirsən, çıx deyirəm, bu mənim subyektiv fikrimdir. Mən bu cür düşünürəm. Təbii ki, qəbul olunan olar. Bitləmamız mənim, siz yəni müxalifət deyəndə hansı müxalif partiyalarla mütəşrik etmək fikrindəsiniz? Yəni, Azərbaycan Xalq Hərəkatı olaraq, yəni konkret sizdə... Mən açıq deyim, Əli Kərimli ilə biz danışıqları aparmaq fikrindəyik. Əli İnsanovla danışıqları aparmaq fikrindəyik. İqbal Ağazadə, yəni, ümumiyyətlə, mən sizə açıq deyim. Mən bunu bir kəsə danışıram. Deyirəm, xalqın mövqeyindən çıxış edən hər hansı bir partiya, ola bilək ki, adını çəkə bilmərəm, partiya ilə biz danışıqlar aparmaq, bir araya gəlmək və onları müdafiə etmək bu bizim xalq hərəkatı olaraq vəzifə borcumuzdur. Və bunu da İskəndər bəy də bizə tövsiyə edib ki, heç bir siyasi partiya haqqında danışmaq olmaz. Biz bir araya gətirmək üçün toplaşmışıq. Xalq hərəkatının vəzifə borcu bu müxalifət partiyaları bir araya gətirməkdən ibarətdir. Və biz nə elədik? Biz deyirik ki, keçmişdə kimin nə dərəcədə səhvi olubdur, biz bunları bağışlamağı bacarmalıyıq və bu səhvləri analiz eləməməliyik. Əgər biz bu səhvləri analiz eləsək, kimin hansı dərəcədə neçə faiz səhv olubdur, bu Azərbaycan rejiminin devrində
Onda gerek biz ayrı bir işle məşğul olmayaq. Yalnız oturaq, kimlərinsə neçə faiz hansısa da səhv edib, onu araşdıraq. Bu da bizim vaxtımıza qalacaq. Ümumiyyətlə, müxalifətin birliyinə nail olmaq üçün, yəni sizin, o belə deyək, qurum deyək də, yəni Azərbaycan Xalq Hərəkatı deyək, nələri etməyi planlaşdırır? Ümumiyyətlə, bu birliyə nail olmaq mümkündürmü hazır ki, siyasi o proseslərin gedişi zamanı? Bilirsiniz necədir, Məhdəb bəy? Ümumiyyətlə, nəyəsə də nail olmamaq mümkün deyil. Elə bir məsələ yoxdur ki, o həllini tapmamış olsun. Bütün məsələlərin həlli onun danışıqlarından keçir. Və mən hesab edirəm ki, şəxsən mən özüm Əli İnsanovla danışmışam. Fərd olaraq. Yəni, detallarla bağlı bizə kiçik məlumat verə bilərsinizmi? Yəni, danışığı nədən ibarət olur? Danışığımızın, mən sizə açıq deyim, xalq hərəkəti olaraq müəyyən insanlar fikirləşir ki, biz özümüz devlet başına gəlib ölkəni idarə edə bilərik. Ancaq mən sizə açıq deyim, bu qeyri-mümkün olan şeylərdir. Çünki elə bir partiya yoxdur ki, onun o qədər potensial gücü ola, o qədər kadrlar ola ki, və istənilən yerə öz kadrını qoya, ölkəni idarə edəyə. Ən aşağısı, bu cür yanaşası olsa, biz istəsək də, istəməsək də, arzumuzdan asılı olmayaraq, qardaş, biz koalisiya şəkilində gələ bilərik. Çünki koalisiya şəkilində, bax, Əli Kərimli sabahlı qabiliyyətli insandır da. Əli İnsanov sabahlı qabiliyyətli insandır. İqbal Ağazadə sabahlı qabiliyyətli insandır. Əli Əliyev sabahlı qabiliyyətli insandır. Ümumiyyətlə də kimlərin kağıdını çəkmirəm, incəməsinlər məndən. Sadəcə olaraq, hər birimiz ayrı-ayrıqda sabahlı qabiliyyətli insanlardır. Və bunların bir araya gəlməsi, bir yerə toplaşması bu ölkəni idarə eləməyindən xəbər verir. Çünki qabiliyyətli, sabahlı insanlardır. Hara qoysaz, orada təbiidir ki, öz işini görəcəkdir. Bəs onda niyə həmin o Əliyevlər axeyini tərk elədilər? Mən səbəb söz deyim. Yeni Azərbaycan Partiyası o devirlər və indi də həmişə özlərinin kadrlarını təbiidir ki, hazırlayırlar və indiki kimi görsünüz, parlamentdə də təmsil olunurlar. Bunlarda belə bir xüsusiyyət var. Hər hansı bir qurum yaranırsa, həmən qurum xalqın mövqeyindən çıxış edirsə, öz emisarlarını salırlar ora. Bu bir mənalı şəkildə belədir. Bunu başa düşməyə hesab edirəm ki, iki dəfə ikidir. Və həmən insanlar da sifarişlə istənilən an həmən təşkilatı dağıdırlar. Və sonda həmin insanları sizin etibar etməyiniz doğrudurmu, bəy? Həmən insanlar, bilirsiniz nədərdir? Bizim insanlara inanmız mütləqdir. Əgər biz insanlara inanmazsaq, bir araya gələ bilmərik. Mən sözümün əvvəlində də dedim, kimin neçə faiz səhvi var, biz onları araşdırmağa ehtiyac yoxdur. Əgər biz doğrudan da istəyirik ki, ümumi müxalifəti bir araya gətirək, biz keçmişi unutmağı bacarmalıyıq. Sizin neçə faiz, nə dərəcədə səhviniz olub, onları araşdırası olsaq, mən hesab edirəm ki, artıq biz başqa bir qurumda fəaliyyət göstərməliyik. Çünki siz insanlara inanmaq... Siz ki, Əli insan olmaq bağlı, amma sizin partiya üzvü, yəni o qurumda təmsil olunan, axıya da təmsil olunan bəzi insanlar ümumiyyətlə Əli insanı qəbul etmir. Və buna münasibətiniz necədir? Bilirsiniz, mən onlara subyektiv fikir kimi baxıram. Onların fikirləri axıyın adından deyilmir. Onların subyektiv fikirləridir. Axeyin adından danışa bilən adam, axeyin adından hər hansı bir fikir vurgulamaq imkanına malik olan insan mənəm. Və mən də bütün çıxışlarımda İskəndər Həmidovun dediyi kimi, qabağımızda bir məqsəd var. Bu müxalifət partiyalarını bir araya gətirək. Əgər bunu qabağımıza məqsəd qoymuşuqsa, mən çıxıb və yaxud da ki, başqası fərdi qaydada ki, mənim filan kəsdən xoşum gəlmir, mənim filan kəsdən xoşum gəlmir, filan vaxtı bu səhv edibdir, o birisi filan vaxtı bu səhv edib, səhvsiz insan yoxdur, iş varsa orada səhv də var. Mən sözümün əvvəldə dedim ki, biz səhvləri araşdırmamalıyıq. İnsan olaraq bir-birimizə təbiidir ki, inanımız olmalıdır. Axı siz dediyiniz insanların heç biri ümumiyyətlə bir araya gəlmək anlamında bunlar danışmır, hamısı bir-birini vururlar. Niyə? Mən sizə deyim. Əli İnsanov, Əli Kərimli müdafiə edir. Aha. Hər ikisi də
savadlı, qabiliyyətli və güclü sosial baziyə malik insanlardır. Siz ümumiyyətlə müsavatın adını çəkmədiniz, nə ilə bağlı? Müsavatın? Ola bir ki, fikrimdən çıxa bilər. Buyur. Ümumiyyətlə, Respublikada üç təşkilatdan biri müsavatdır. Güclü sosial baziyə və özü istəyirəm, potensial insanları güc olaraq olan bir partiyadır. Tofiq Yaqublu bəyən müsavatın üzvü deyil. İndi mən biz buna gələcəyik. Və hər bir partiyada bax, elənçi insanlar var. Onları tapıb ortaya çıxartmaq lazımdır. Azərbaycan xalqına misal üçün göstərmək lazımdır ki, bax, bütün partiyalarda Tofiq Yaqublu kimi insanlar var. Əgər şərait yaranarsa, həmən insanlar öz potensial gücünü ortaya qoyur və ispat edir ki, mən varam. Necə ki, Tofiq Yaqublu ispat elədi özünü Azərbaycan xalqına ki, mən varam və hansı potensial gücə malikəm. Bütün partiyalarda bunlar var. İstək lazımdır ki, bu insanları ortaya çıxardasın. Mən elə kimisə, ola bilsin, yadımdan çıxaradığını çəkmərəm, mən hesab edəm ki, ona görə məndən incirməzlər. Ancaq hər bir Azərbaycan xalqının mövqeyindən çıxış edən partiyaya mən hörmətlə yanaşıram. Amma bu gün Azərbaycanda Yeni Azərbaycan partiyasından tutmuş hamı elə xalqın mövqeyindən çıxış etməyi bəyan edir də. Xeyr. Amma çox təəssüflər olsun ki, AXE-nin yarananda belə bir deputat yeri uğrunda o boyda təşkilatı darmadağın elədilər. Sizə... Siz də deyirsiniz ki, biz onlarla, yəni belə deyək, sonraki etapda səhvlərini kənara atıb əməkdaşlıq eləyəcəyik. Ümumiyyətlə, bu əməkdaşlığın sonu nə olacaq? Siz filaşmışsınız ki, bu yolu yarı yolda sizi qoyub qaçacaqlar. Necə sizi qoyub qaçdılar? Əvvəla biz onlarla danışıq aparmırıq. Kimlərsə əl altdan, kimlərləsə danışıq aparırlar. Nəyinsə xətirinə. Yenə deyirəm, o subyektiv fikir kimi o insanlar danışıq apara bilərlər. AXE-nin adından danışıq apara bilməzlər. Hətta Qurban Məmmədov. Ümumiyyətlə, Qurban Məmmədovun adını çəkməyə mən hesab edirəm ki, ehtiyac yoxdur, nə baxımdan. Qurban Məmmədovu artıq bütün Azərbaycan xalqı tanıyır. Qurban Məmmədov hüquqşünas kimi, daha doğrusu vəkil kimi çox gözəl manevralar etmək imkanına malikdir. Və istənilən hadisəni elə fırlıyor və ispat eləməyə çalışır ki, yalnız bu düzdür. Azərbaycanda bir müxalifət var, o da Qurban Məmmədov. Çox gözəl. Üstü açıldı, artıq bilindi ki, Qurban Məmmədov kimdir. Mir Mahmud bəyə gəlincə. Mir Mahmud bəy özü çıxış eləyərək deyir ki, bəli, müxalifət, daha doğrusu Azərbaycan Xalq Hərəkatı mənəm. Axı, Mir Mahmud bəyə nə qədər ispat elədilər ki, axı, sən kimlərə işləyirsən, oğlum harada işləyir, ayda nə qədər pul alırsan. İndi mənə bir fikir çatdırdılar ki, Mir Mahmud bəylə güyə danışıqlar gedir, əl altdan birləşəcəyik. Bax, siz dediyiniz o adamlar var. Necə olur ki, onlarla danışıqlar aparılmır, ancaq 100% bilirsən ki, bu adam kimə işləyir, oğlu harada işləyir və ayda nə qədər pul alır. Necə onlarla da danışığa gedə bilərik? Və bizim bəzi üzvlərimiz elələrinlə danışığa gedirlər ki, güyə əl altdan sirr olaraq bu işləri görürlər və son anda da birliyə nail olacaqlar. Ay mənim əzizim. Sən bilirsən bu adam kimdir və hansı işlərə məşğul olur. Siz bayaqlı öncə özünüz, yəni sualı cavab. Mən bunu sualı sizə təsadüf vermirəm və məcburam təkrar soruşam. Siz axı bayaq qeyd etdiniz ki, əvvəlki səhvləri qırağa qoyub yeni, yəni sıfırdan başlamaq qərarına gəlmək daha önəmlidir. Və indi isə tutaq ki, AXE-nin adı ilə başqa bir qurumun çıxıb bəyanat verməyinə etiraz edirsiniz. Mətlə, buna o, tam mənada bir aydınlıq gətirin, xahiş edirəm. Əvvəla, mən sizə deyim, bəli, bax, mən sizə açıq deyim. Əli İnsanovun, bilirsiniz necədir? Mən sizə bir söz deyim. Deyir, belə məqamda, deyir, mən şeytanla da danışığa gedərəm. İstəyimə nail olmaq üçün. Azərbaycan xalqının... Özür istəyirəm, mən bir sual verim, sizə qısa, elə bu, sonra yadınız. Siz demək, Əli İnsanovla danışığa gedirsə, amma bir Mahmud Miraloğlu'na yox. İcazə verin, deyim. Buyurun. Əvvəla, indiki məqamda
Əli İnsanov Azərbaycan xalqının mövqeyindən çıxış edir. Nə mənada? İndiki məqamda. Mirmuhammed Mirarıoğlu da deyirdi. Xeyr. Qurban Məmmədov da deyirdi. Xeyr. O deyilənlər, onların kimə xidmət eləməyi artıq bütün üst açıldı. Bilindi ki, bunlar kimə xidmət eləyirlər. Və indiki şəraitdə də yenə öz ağalarına xidmət eləyirlər. Biri var, vaxtında səhv eləmişsiniz. Gec də olsa anlamışsınız ki, qardaş, mən səhv yoldayam. Bu addımları atmamalıyam. Azərbaycan müxalifətində hansı birlik deyir, mən səhv etmə, hamı deyir, mən düzə. Təbii, özlərini təbii ki, hamısı düz saymalıdırlar. Buna təbii baxıram. Bax, və açığını deyim, yəni, yəni o siyasi hərəkətdə o belə deyim, birinci müsahib sizsiz ki, siz yəni ölkədə olan situasiyanı düzgün qiymətləndirir və ölkə müxalifətinin ümumiyyətlə müxalif cəmiyyənin cam şəkildə hakimiyyəti idarə edəcək gücə sahib olduğunu dediniz. Amma digər sizin kampaniyalarınız bunu demirəm. Bugün hamı Azərbaycan müxalifəti uğrunda birinci olmaq uğrunda mübarizə aparır. Hansı ki, bunu mühakimiyyətə yönəlsəydi, mən sizin andıram ki, o çoxdan hakimiyyətə gəlmişdir. Bax, bizdə, bizim milli psixologiyamızdə belə bir yanaşma var. Mən lideremsə, mən istəmərəm ki, başqa birisi gələ məni keçə. Uzun müddət mən lideri əldə saxlamış adamı. Üzr istəyirəm, söhbət məndən getmir. Aydın hər hansı bir siyasi partiyadan gedir. Buna mən təbii yanaşıram. Bizim nətərdir? Bax, mən sözümü yadardım. 27 ildə biz də təbii yanaşırıq. Bəli, gücsüz necədir? İndi bu saat potensial gücü olan insanlar məhkumdurlar ki, bunlar birlikdə fəaliyyət göstərsinlər. Yenə deyirəm. Məhkumluğa idarə eləyə biləcəklər mi? Niyə eləyə biləcəklər? Bax, bir araya gəlsələr, prezident bir nəfər olacaq. Kimliyindən asılı olmayaraqdır. Kimin qismətindədir? Ya Əli Kərimli olacaqdı, ya Əliyev olacaqdı, İqbal Ağazı. Fərq etmir, adları çəkmək biraz düzgün çıxmır. Sadəcə olaraq, bunlardan biri olacaqdır, hamısı olmayacaq. Mən hesab edirəm ki, Əli Əliyevə həkim kimi tapşırılır səhiyyə sahəsi və bütün Azərbaycan xalqına kim prezidentsə də elan edir ki, ay mənim əzizlərim, ay mənim Azərbaycan xalqım, bütün səhiyyə cavabdehliyi Əli Əliyevdədir. Nə kimi şikayətlər olsa, təbii ki, bu insana bildiriləcək. Və o da çalışacaq ki, özünün həmin cavandır, gələcək karyerası üçün elə işləsin ki, Azərbaycan xalqının mövqeyindən çıxış eləsin və düzgün işləsin. Bilirsiniz, məcburdur buna bu addımları atsın. İqbal Ağazadiyə tapşırsın, məsələsi deyirəm, hansı sahəni yaxşı idarə eləyə bilərsən, deyər bu sahəni. Qardaş, qoy, qoy idarə eləsin. O da çalışacaq ki, yaxşı işləsin, xalqın nümunə olsun, gələcək seçkidə demokratik seçki keçiriləcəkdir. Və öz namizədini verib, özünü orada görə bilər. Və yaxud da ki, görsə ki, işləyən insan bundan daha potensial gücə malik insandır və yaxşı işləyir, təbii ki, müdafiə edəcək, yerində qalışlaya bilər. Mən istəyirəm ki, bunların ümumilikdə həm arzuları həyata keçsin, həm də Azərbaycan xalqı bu bəladan qurtarsın. Əks təqdirdə, bax, baxın, 5-ci kolon axtarırsınız. Ay Ramiz Mehdiyev gəldi 5-ci kolon, o birisi gəldi neçənci kolon. Qardaşım, 5-ci kolon Azərbaycanda fəaliyyət göstərən elə PKK-nın üzvləridir. Mən bununla bütün kütləri təhqir eləmək fikrində deyiləm. PKK-da terror təşkilatı üçün bütün millətlərdən var. Ancaq baxın, Sumqayıtın icra başçısı, Türk bayrağını salır aşağı, PKK-nın bayrağını qaldırır. Buna nə ad vermək olar? Və necə yanaşmaq olar? Eyni şeylər Tərtərdə baş verdi. Eyni şeylər Tərtərdə də baş verdi. Cəzasızlıq hökm sürəndə ölkədə anarxiya yaranır. Və bu da bildirir ki, artıq bu mesajdır xalqa. Ay Azərbaycan xalqı, mənəm buranın ağası. Məndən ötəri nə prezident var, nə başnazir var, və yaxud da ki, hər hansı bir hüquq mühafizə orqanları var. Bax, bunun cavabı yerində verilməlidir. Verildi mi? Kim verdi? Mən derim, yəni derim, verildi mi? Təbii ki, verilmədi. Bax, ona görə də bax, Azərbaycan xalqında da çaşqınlıq yaradır. Və belə məqamda da, mən sizə açığı deyim, heç vaxt qarşı durmaya getməyə dəyməz. Mən öz içimizdə deyirəm, qardaşım, bu saat Azərbaycanı idarə eləyən
Erməni ilə PKK üzvləridir. Yalnız bunlardan ibarətdir. Bunlar ölkəni elə hala salırlar ki, xalqda inamsızlıq yaransın. Kimdən kimə şikayət edeyim? Cəmiyyəti dövlətə qarşı qalırsın. Bəli, bilsiniz nətər. Bak, indi mən dünənləri prezidentin çıxışına baxıram. Əvvəlki çıxışlara bax, indiki çıxışlara bax. Gör, nə qədər fərqlidir. Elə bil qabaq, Ramiz Mehdiyev idarə edirdi ölkəni və bütün çıxışları da, göstərişləri də Ramiz Mehdiyev verirdi. Prezidentin elə bir ixtiyarı yox idi ki, əlavə nəsə bir fikir bildirsin. Hansı konspekt necə yazılıb, o sahədə də çıxış edirdi. Çərçivədən çıxa bilməzdi. İndi elə bir sərbəstlik yaranıb. Yaxşı, sərbəstlik yaranıb, mən sizinlə razıyam. Və bu qanun pozanların hamısı niyə cəzalandırılmır? Cəzalandırılanda da var. Qardaşım, kimlər cəzalandı? Kimləri ki, Ramiz Mehdiyev qoymuşdu, onların bir qismi cəzalandırıldı. Sizə inandırım sizi, siz bilirsiniz, ən aşağısı 47 icra başçısını Ramiz Mehdiyev təyin eləmişdi. Eləncə də polis rəislərini. Ramiz Mehdiyev... Namıqolların sənətlərinin namısını İlham Əliyev verir. Deyəcəm sizə. Bilirsiniz necədir? Aqsaqqal kimi İlham Əliyevi Heydər Əliyev Ramiz Mehdiyevə tapşırmışdı. Və o da məhkum idi onun dediklərlə oturub durmağa. Üsən, bu siyasət, qardaş, çox biz də anlayırıq siyasət nədir. Biz də bilirik necə idarə olunur və kimlərin hesabına idarə olunur. Bunun hamısını biz də bilirik. Sadəcə olaraq, mən həmişə öz tərəfdarlarımıza deyirəm, üzvlərimizə deyirəm. Belə bir məqamda iqtidara işləmək, o 5 maddə üzv istəyirəm, tamah salıb, hər hansı bir təşkilatın əleyhinə getmək, bu Azərbaycan xalqını yox, öz ailəni satmış olursan. Harada ki, qarşı durma yaratsan ki, burada mən deyəndir, mən deyən olacaqdır, bu mümkün olmayan şeylərdir. Mən tövsiyə edərdim, bütün üzvlərimizə də, bütün bu belə fəaliyyət göstərən siyasi partiyaların daxilində olan, qarşı durma yaratmaq fikrində olan insanlar da bu fikirdən daşınsınlar. Gec-tez, onsuz da YAP rejimi çökəcək və çökmək üzrədir. Onda siz neyiniyəcəksiniz? Onda da başqa bir müqalib partiya gələcək. Xeyr. Onda da onlara orada da yer olmayacaq. Bax, indi cib partiyaları var, deyirik də cib partiyası qoyuruq. Niyə? İqtidarın mövqeyinə çıxış edən partiyalara indi bir cib partiyası deyirik. Əvvələ partiyanı saxlamaq, əzizim, elə belə deyil. Ona küllü miqdarda maliyyə lazımdır. Düzdür, Mir Mahmud Mirəlioğluna müraciət edirəm. Nə ilə baxır o partiyaya? Qərargahı nə ilə saxlayır? Bəs onda eyni sualı o da sizə verəcəkdir. Siz nə ilə saxlayırsınız? Əvvələ bizim qərargahımız yoxdur. İkinci bir tərəfdə bizim içimizdə olan kim yüksək maaş alırsa və haradasa da hər hansı bir bizneslə məşğul olursa, yardım edirsə, bu tamam başqa sahədir. Çünki bütün partiyalar hesabat verirlər, illik hesabat verirlər. Nə qədər pul gəlir, yardım gəlir və hara xaçlanılır, neçə xaçlanılır. Eyni şeydə Mirmanlar oğul deyəcəkdir. Xeyr, partiyalara pul ayrılmalıdır. Azərbaycan hökuməti partiyalara pul ayırır. Var ya, bizdə ancaq parlamentə təmsil olunanlar verirlər. Ay, sağ ol. Çünki özləri təyin elədikləri adamları dolandırmalıdırlar. Özlərinə müxalifət saydırlar. Bəli, onları özləri müxalifət kimi hazırlayırlar. Onları da dolandırırlar istədikləri kimi. İstədikləri kimi də yaşayırlar. Onlar Azərbaycan xalqının mövqeyinə çıxış eləyə bilməzlər. Tazmıram, gəlin qaydaq bir daha, yəni bayaqki mövzumuza. Əli Zaman mövzusunu. Siz hər dəfə, yəni birinci olaraq, mən belə fikirləşdim ki, elə Əli İnsanov, Əli İnsanov. Ümumiyyətlə, sizin qurumda olan o, belə deyək, bəzi insanların Əli İnsanov üçün partiyası aydındır. Yəni, bu görünən, hələ ki, verdikləri bəyanatlandır. Ümumiyyətlə, siz bunları doğru sayırsınız mı? Siz bəyək öncə qeyd etdiniz ki, qurum adından, yəni səlahiyyət yalnız sizə verilib. Bəli.
Əvvəla, mən onların fikirlərini, onların işlətdiyi ifadələri subyektiv ifadə kimi qəbul edirəm. Onlar AXEİN adından bəyanat verə bilməz, deyə bilməzlər. Çünki o səlahiyyətlər onlara verilməyib. Onlar subyektiv fikirlərini, hər bir, nəinki olar, hər bir üzvümüz istənilənlə YouTube-a çıxıb, hər hansı bir fikir bildirmək imkanına malikdirlər. Madam ki, demokratiyadır, onun subyektiv fikridir. Ancaq AXEİN adından onların söz deməyə imkanı sıfıra bərabərdir. AXEİN adından danışa bilən, bəyanat verə bilən insan mənəm, Ramiz Orucov. Ancaq onlar deyirsə, çıxırlar istənilən YouTube-a, istənilən fikri bildirə bilərlər, ancaq o subyektiv fikir kimi qəbul olunacaq. Və mən Əli İnsanova da, Əli Kərimova da, İqbal Ağazadiyə də, çünki gedib İqbal Ağazadə ilə də danışırlar, güya mənə çatan məlumata görə İqbal Ağazadə deyib ki, gedin adını dəyişin, İskəndər Həmidovun adını çıxardın, gəlin söhbət edək. Əvvəla sual çıxır ki, sən kimsən öz başına deyib, kimlər nəsə danışıq aparırsan? Bu bir. İkinci bir tərəfdən, sənə niyə də o fikirlər bildirilir ki, get adını dəyiş, İskəndər bəyin adını çıxardın. Mən açsız da deyim, mən inanmıram İqbal Ağazadə o səviyyənin yəsi ola ki, bu insanlarla bu cür danışıqlar apara. İqbal Ağazadə də bilir ki, təşkilatın adına danışmaq imkanları məndədir. Səndən heç vaxt o cür danışıqlar aparmaz və o cür fikirlər bildirməz. Çünki İqbal Ağazadə siyasətçi, savadlı, qabiliyyətli insandır. O dediyi fikirlərin məsuliyyətini dərk edən insandır. Ancaq İqbal Ağazadənin adınla sən bu kimi fikirlər bildirirsənsə də, gec-tez üstü açılır, iflasa uğruysan. Ən aşağısı bir dediyin sözün məsuliyyətini dərk elə. Mən söhbəti insana məşəl uçuruma aparır. Ona görə də mən hesab edirəm ki, bu bəzi kimlərsə bu sahədə belə çıxışlar edirlərsə də, olan subyektiv fikirlərdir. Hamdan son olaraq, yəni qısa olaraq bir neçə sualı cavab olunur. Ümumiyyətlə, AXEİN adından danışmaq, o belə deyək, AXEİN adlı bir qurumun təmsilçisi olmaq üçün, yəni onun adından tutaq ki, bu bəyanatlar vermək üçün, AXEİN mənəm demək üçün, sizin səlahiyyətləriniz daha çoxdur, yoxsa yəni digər qanad adlandırdığınız bir mühafizə Biraloğlu gibi tərəfin. Yəni neçə nəfər orada belə deyək də o üzvləri, o qurum yaranında təsbihçilər var. Sizdə çoxdur olar da. Əvvəla istənilən qədər təsbihçi yazmaq olar. O, onun sayı yox, önəmli, əvvəlki, yəni, onun, önəmli deyil. Sadəcə olaraq təsis olunan zamanda bu, gedir. İskəndər Həmidovun yaratdığı Azərbaycan Xalq Hərəkatının adınla danışmaq, bəyanat vermək, çıxış eləmək hüququ mənə verilmişdir. Bir. İkinci bir tərəfdə, mən hesab edirəm ki, əgər Mir Mahmud Mirəlioğlu, əgər deyirsə də ki, daha doğrusu çox çıxış eləyibdir ki, mənəm Azərbaycan Xalq Hərəkatı, qardaş, mən onu bax, sizin vasitənizlə debata çağırıram. Hansı sahədə istəyir, onu qani edən sahədə. Mənim üçün fərq eləmir, siyasi sahə olsun, elmi sahə olsun. Bu mənim üçün az maraqlandırır. Onu qani edən sahəyə mən onunla debata çıxmağa hazıram və ona ispat eləməyi bacara bilən bir insan kimi ki, o yanlışlığa yol verir, səhv yoldadır. Yəni, səhv nədədir? Sizin adınızdan istifadə etməkdə? Xeyr. Azərbaycan Xalq Hərəkatının yaradıcısı İskəndər Həmidovdur. Və biz onun davamçıları, şəxsən mən Ramiz Orucov olaraq, həmən ardıcılığı qoruyaraq iştirak edirik, yaşadırıq həmən təşkilatı. Bunlar bu gedib Qurban Məmmədova qoşulub, Qurban Məmmədovun da kim olması hamısı artıq bürüzə verildi, çıxdı ortaya. Qardaş, özlərini yandırırlar. Mən sizə açıq deyim, mən onunla debata çıxas olsam, mən bərib buradan da elan edirəm. Mir Mahmud Mirəlioğlu mənimlə debata çıxmaq imkanı sıfıra bərabərdir. Çünki hər çünki mən onu hər adımda tuturacam yerində. Onun səhv olduğunu ona ispat eləyəcəm. Və kiminlə əməkdaşlıq etdiyini də ona ispat eləyəcəm. Bu özünü axırda
son anda məcbur olub siyasi arenadan getmək məcburiyyətində qalacaqdı. Mən müəyyən şeylərə toxunmuram, ancaq mən kifayət qədər bilgiyə malik bir insanam ki, onların haqqında istənilən qədər məndə məlumatlar var. DB'da çıxası olsa, mən hamısını açıq şəkildə müstəviyə, açıq müstəviyə qoyacağım ki, qardaş, budur. İndi ver suallarını, cavab verim, suallarımı verin, cavab ver. Öz təmsilçilərini də kimə də güvənirsən, götür qoy sənə yardımcı olsunlar. Mən tamamilə razıyam. Bir daha son olaraq qurultayla bağlı fikirlərinizi bildirmək bilmək istərdik ki, ümumiyyətlə qurultaya yəni nə zaman bunun baş tutacağına belə deyək, əmin olacaqsınız? Biz bu saat, mən biraz özür istəyirəm, xəstələndim, yatdım, iki iclasda iştirak eləyə bilmədim və hesab edirəm ki, orada da aparılan danışıqlarda, iclasda qoyulan məsələlərdən halıyam, bilirəm, mənə kimi söhbətlər olubdur. Haradasa da dəqiq məlumat verə bilmərəm ki, nə vaxt olacaqdır. Bu yaxın hesab edirəm ki, ayda əgər pandemiya yenidən təkrarlanmasa, təbii ki, biz qurultayımızı keçirəcəyik. Mən şəxsən indi bəyan edirəm, mən tək Ramiz Orucov olaraq istənilən şəkildə, yəni yüksək səviyyədə xalq hərəkatının qurultayını keçirmək imkanına malikəm. Yəni, sosial baza baxımından mənim istənilən qədər təəssüfkeşim və arxamız var. Tək Ramiz Orucov olaraq, bunu mən hesab edirəm ki, bizdə komutan da bilir, müəyyən insanlar da bilir, bilməyənlər də mən hesab edirəm ki, indi eşidirlər. Mənim kifayət qədər, nəinki burada Gəncədə, Bakıda kifayət qədər mənim sosial bazam var. Bunu müəyyən adamlar... Yəni sizin yoxsa axeyin? Axeyinin. Axeyinin və mənim tərəfdarlarım. İminnoy Ramiz Orucov olaraq məni qəbul edən və mənə görə bu axeyinə gələnlər kifayət qədərdir. Aşağısı 350-400 adam var tək Bakıda. Təsəvvür elə. Gəncə və yaxud da Gəncə basarı 12 rayonu saymıram. Və kimlər də ki, nəsə fikirləşirlər, ki, burada qarşı duruma yarada bilərlər və hər hansı bir addım ata bilərlər. Onların gücü sıfıra bərabərdir. Mən həmişə demişəm, siyasətlə məşğul olan adamın birinci savad olmalıdır. İkinci vicdan olmalıdır. Bunlar vəhdət təşkil eləməlidir. Savadsız insan, qabiliyyətsiz insan, siyasətdən anlayışı olmayan insan kiməsə qalib gələ bilməz. Təşəkkür edirəm, Ramiz bəy. Açıqlamalarınıza görə və biz də arzu edək ki, İskəndər Həmidovun ruhu qarşısında ən azından ötəklərə nail olacaq qədər gücə sahib olacaqsınız. Və bunu zaman göstərəcək. Hər halda biz bir jurnalist olaraq təbii ki, qıraqdan bunları izləyirik. Bax, belə dəyərli vətənlər, dəyərli izləyicilər, Ramiz Orucovun fikirlərlə sizləri tanış etdik. Və nəinki başqa, yəni tutaq ki, başqa sahələrə toxunmaq, çünki vaxt məhdudiyyətimiz azdır, internet məkanıdır deyim, biz çox uzun-uzadı məsələlərə münasibət bildirmək fikrimiz yoxdur. Amma Ramiz mənim çox məqamlara toxundu, 3-4 il olsa belə, qısa olsa belə. Əlavə, əgər suallar yaranacaqsa, biz xahiş edirik, şərh bölməsində bunları yazın. Biz gələn müsahibələrimizdə Ramiz müəllimlə, Ramiz Orucovla, eyni zamanda digər müsahiblərimizlə bu suallara da aydınlıq gətirəcəyimizi sizlərə söz verəcəyik hər zaman olduğu kimi. Vaxtınızı halal edin, gələn reportajlarımızda görüşmək ümidilə. Təbii ki, hər zaman olduğu kimi fikirləri bölüşdü, sizlərlə bölüşdü, Ramiz müəllimlə fikirləri ilə sizləri tanış etdi. Mətləb əsənlik.